Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. Sentyabrın 3-ü saat 01:00-dan 02:15 edək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Şuşa istiqamətində yerləşən bölmələrimizdən birinin mövqeyi intensiv atəşə tutulub. Müdafiə Nazirliyindən yeni sabaha daxil olan xəbərə görə Azərbaycan ordusunun hərbi qulluqçularının sayğılığı və dərhal görülən tədbirlər nəticəsində qarşı tərəf itki verib və susdurulub. Ermənistan kütləvi informasiya vasitələrindən əldə olunan məlumata əsasən düşmənin 12 hərbçisi məhv edilib və 4 hərbçisi ağır yaralanıb. Hadisə ilə bağlı Rusiya sülh məramlılarının komandanlığı və Rusiya-Türkiyə birgə monitoring mərkəzi məlumatlandırılıb. Bildiririk ki, bu qəbildən olan təxribata cəhd göstərildiyi hallarda tərəfimizdən Azərbaycan Respublikasının qanunları çərçivəsində adekvat tədbirlərin görülməsi bundan sonra da qəti şəkildə təmin olunacaq. Son günlər erməni siyasətçiləri arasında müharibə ritorikası ilə danışanların sayı artıb. Ermənistanın eks-prezidenti Serj Sarkisyan da müharibə arzulayanlar sırasındadır. O, yerli mətbuat orqanlarından birinə verdiyi müsahibədə bu dəfə müharibə olsa Azərbaycana qalib gəlmək olar ifadəsini işlədib. Ermənilər niyə müharibə arzuluyor? Düşmən ölkə Azərbaycanla hər meydanda yenidən üz-üzə gəlmək potensialına sahibdirmi? Milli Məclisin üzvü Aydın Mirzəzadə mövzu ilə bağlı Yeni Sabah Az'a danışıb. O, Azərbaycan ordusunun 44 gün müddətində Ermənistanın yerini göstərdiyini qeyd edib. Siyasətçilər hər zaman qədim tarixə malik ölkə olduqlarını dünya üzərində ərazilərin böyük bir hissəsinin onlara məxsusluğunu erməni toplumunun beyninə yeridiblər. Hələ də bu istiqamətdə güclü təbliğat aparırlar. Lakin bu təbliğatın heç bir əsası yoxdur. Ermənistan toplumu çox təəssüf ki, həmin əhval-ruhiyyə ilə formalaşıb. Qarabağ müharibəsi Türkiyə iddiaları da bundan irəli gələn məsələdir. Reallıqda isə hər kəs bilir ki, Azərbaycan Ermənistanın konkret cavabını verdi və onları yerlərini göstərdi. Ermənistan cəmiyyəti isə köhnə apavadan ayıla bilmir. Onlar hesab edir ki, hansısa bir dahi gəlib onların arzularını həyata keçirəcək. Eks-prezidentlər Ermənistan cəmiyyətində olan nüfuzlarını itirməmək üçün güya müharibə olarsa yenidən qələbə qazanacaqlarını iddia edirlər. Birincisi, müharibə qonşu ölkəyə qarşı keçirilir və bu beynəlxalq hüquqa ziddir. İkincisi isə hansı qüvvə, hansı büdcə ilə müharibə edəcəklər? Onların əskərlərinə uğrunda mübarizə aparacaq. Özləri də bilmir. Ermənistan siyasi rəhbərliyində reallığı dərk etməyən bugünkü və sonrakı problemlərin həll üçün konkret plana malik olmayan insanlar var. Onlar köhnə apavadan ayrılıb qonşu dövlətlərlə əlaqələri yaxşılaşdırmağa çalışmalıdırlar. Əgər yenidən sərhədləri pozmağa cəhd edib müxtəlif təxribatlara əl atsalar, 44 günlük müharibədən qat-qat ağır cavablarını alacaqlar. Son statistika Ermənistan əhalisinin kütləvi şəkildə ölkələrini tərk etdiyini göstərir. Orada yaşayan şəxslər belə gələcəyini uğursuz layihə olan Ermənistan dövləti ilə bağlamaq istəmir.